Ukraynada xüsusi hərbi əməliyyat Ali Baş Komandanın qarşıya qoyduğu tapşırıqlar tam olaraq yerinə yetirilənə qədər davam edəcək. Rusiyanın müdafiə naziri Sergey Şoygu belə açıqlamayla çıxış edib. Onun sözlərinə görə son 2 həftə ərzində Lugansk vilayətinin 670 kvadrat kilometr ərazisi Rusiya ordusuna nəzarət altına keçib. Bu arada hərbi əməliyyatların gedişi zamanı ölən mülki şəxslərin sayı açıqlanıb. Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Monitoring Missiyasının məlumatına görə fevralın 24-dündən indiyədək 4889 mülki şəxs həyatını itirib, 6263 nəfər yaralanıb. Real rəqəmlər bundan qat-qat çoxdur deyə məlumatda qeyd olunur.